Vallahi ben yine deyirəm, ben gözləmirəm ki, o sülh müqaviləsi hazırlansın. Yəni Rusiya ilə Ukrayna arasında sülh danışıqlarına gedilsin. Ümumiyyətlə, sülh danışığına bu gün gedilməsi birinci növbədə Amerikanın o silah lobbilərinin, silah o belə deyək, mağnatlarının maraqlarına ziddir. Gül kimi məsələ onların mən prinsiplərindən deyirəm. Gül kimi müharibə var, insanların qanı tökülür və qanı tökülən özləri də deyirlər ki, İngilis qanı deyil, Slavyan qanı qanıdır. Bu proseslərdən Rusiya məğlubiyyətlə ayrıla bilər və ayrılmağa doğru gedir. Yəni bu onlar da silahlarını satırlar, silahlarını satınca qazanırlar. Yəni bu dünyanı yeni bir müharibəyə doğru aparırlar. Və bu təkcə Rusiya Ukrayna istiqamətində deyil, eyni şəkildə biz İranla İsrail arasındakı o münasibətlərdə də bunu görürük. Çinlə hətta sabahları yəqin ki o Yaponiya və yaxud orada o müəyyən dövlətlər var, Vyetnam arasında da bir problemlərin yaşanacağını və yaxud hətta Yaponiya arasında da bir o gərginliklərin yaranacağı gözlənilir. Filippinlərlə xüsusilə Çin arasında çox ciddi ziddiyyətlər ortaya çıxıbdır. Yəni hətta oraya da sıçraması gözlənilir. Yəni 3-cü dünya savaşı deyəndə əslində nəzərdə tutulan budur. Həm bütün qitələrdə savaşların olması. Eyni şəkildə məsələn biz Rusiya ilə o Amerikaya və yaxud NATO dövlətlərinə bağlı qüvvələrin eyni şəkildə Malidə, yəni Afrikada da çarpışdığını görürük. Yəni açığım mən yeni daha geniş miqyaslı müharibələr gözləyirəm. Bunun üçün də ən gözəl seçim, ən gözəl namizəd elə Zelenskidir.